Günel, mənə birazca Zöhrə xanım az da olsa bizə məlumat verdi. Sən masallıdan olan əfsanə Nəsibə Əsədova o adlı bir xanımın dünyaya gətirdiyi bir uşaq olmuşsan, sonra sən Fransaya bir ailə götürübdü və hal-hazırda orada yaşayırsan və indi bioloji valideynlərini axtarırsan. Necə oldu ki, qərara gəldin ki, mən onları axtarıb tapmalıyam? Charlotte, madame dit que on sait que tu es de l'Azerbaïdjan, que tu es adoptée par une famille française. Et pour ce moment, comment tu es arrivée à cette pensée qu'il faut chercher, qu'il faut trouver la mère, maman biologique? Parce que j'ai envie de savoir de qui est ma propre mère. Même si j'ai été adoptée par une maman française qui s'occupe très bien de moi, j'ai envie de savoir si j'ai des frères et sœurs, j'ai envie de savoir qui est ma maman biologique pour... Ses pis gelir Şahin. Ancak ben demek istedim ki 8 yıl 6 yıl bundan önce bana dedi ki anamı aktarmak istedim. Yine de size teşekkür ederim. Biz rayonda ben özüm o masallıda çalıştım ki neyse bir tapam. Ancak bir neticeye gelmedi. O zamandan ile 6 yıldır benden xahiş edir ki anasını tapın. Bəlkə də deyir ki, bacım, qardaşlarım da yəqin ki var məlumata görə. Onları da çox axtarmaq istəyirdim. Deyir, bu problemlər məni yaşamağa qoymur. Erkən yaşına çatandan sonra, bax, elə bu sualla, özümə sual verirəm ki, nə üçün məni atıblar? Ax, mən anamdan... Yəni, mən belə başa düşdüm ki, Günel ən çox bu sualı vermək üçün axtarır onları. Sualı verək, Zöhrə xanım, görək özü nə deyir? Günel, est-ce que tu cherches tamamen, disons, pour poser la question pourquoi tu m'as quitté ou bien c'est une, je ne sais pas, c'est une sens parentèle ou une sens biologique. Comment ça se passait? Non, je veux lui parler pour avoir un lien avec elle et lui parler, qu'elle me raconte qu'est-ce qui s'est passé, pourquoi elle a dû me laisser, etc. Qu'elle me dise pourquoi je suis née d'un père inconnu, comment, qui est mon père, pour avoir un contact avec elle, pas forcément... Ses necə gəlir, başa düşürsüz? Bir xırda başa düşürəm. Pas forcément rester tout le temps en contact, c'est comme elle veut, mais au moins avoir un contact téléphonique, ou, enfin pas forcément téléphonique, mais je sais pas, juste avoir de ses nouvelles, quoi. Mən belə başa düşdüm ki, əvvəlcədən bəlkə də mənə sualı vermək istəyərdim, nə üçün mənə atdın. Ancaq indi yox, indi prosto bilmək istəyirəm ki, o kimdir. Görmək istəmirsə də mənə bir telefon zəngi açsın və yaxud mən ona bir telefon zəngi açayım. Yəni, deməli, dedi, polis akademiyasında oxuyur. Günel, Azərbaycan dilində hansısa sözləri bilirsən, ümumiyyətlə Azərbaycanla bağlı nələri bilirsən, maraqlanırsan mı, Azərbaycanda olmaq istəyirsən mi? Günel, est-ce que tu voudrais visiter l'Azerbaïdjan? C'est la première question. Après, tu connais quelques mots en azéri, quelques phrases, quelques mots, et encore, tu as quelques impressions de l'Azerbaïdjan? Non, je connais pas. Je sais juste te dire bonjour. Et après, salam, salam. Je suis allée en 2015. Je suis venue. Abakun, avec ma... Yani təəssüf ki, Azərbaycan dilində bilmir. Ancaq sizə xəbər vermək istəyirdim ki, prosto Bakını görmək üçün sadəcə bir dəfə gəlmişdi Bakıya. Bir neçə gün qaldı, getdi, çox sevdi şəhərimizi. Buradan bəlkə özün müraciət eləyəsən, bəlkə özün müraciət eləsin, bəlkə onu izləyirlər, anası... Atası, yaxınları, mən bir daha deyirəm, 5 avqust 1999-cu ildə doğulur Günel Əsədova. Anası əslən Masallıdandır, Əsədova Nəsibə. 4-cü uşaq olduğuna görə Güneli bir saylı uşaq evinə atır və Günel oradan da xarici ölkə vətəndaşlarına övladlığa verilir. İndi hal-hazırda Fransada yaşayır, polis akademiyasını bitiribdir və valideynlərini axtarır. Əsədova Nəsibəni tanıyanlar və ya bilənlər bu həyat hekayəsi tanış gələnlər 050-501-0147-yə yaza bilərlər.